Salam, xoş gördük. Bu dərsdə də 1S platformasında hesablaşma mexanizmləri ilə bağlı mövzumuzu davam edirik. Bu dərsdə biz yeni bir mövzuya toxunmayacaq. Sadəcə olaraq keçən dərsimizə kimi 1S platformasında hesablaşma mexanizmləri ilə bağlı öyrəndiyimiz, nəzərdən keçirdiyimiz mövzuları möhkəmləndirmək üçün ev tapşırığını həll edəcəyik. Yəni qarşımıza keçən dərsimizə kimi əldə etdiyimiz bilikləri, onların səviyyəsinə uyğun olaraq tapşırıq və məsələləri həll etməyə çalışacaq. Qarşımızda yəni bir neçə tapşırıq qoyulacaq və keçdiyimiz, öyrəndiyimiz mövzulardan, əldə etdiyimiz biliklərdən istifadə edərək həmin məsələləri həll etməyə çalışacaq. Yəni bu bir növ bizim üçün praktiki bir dərs olacaq. Yəni sadəcə olaraq tapşırıqları həll etməyə çalışacaq. Yəni qarşımıza 3 tapşırıq qoyulacaq. Gəlin slaydda həmin tapşırıqları açın. Baxın, bu bizim praktiki ev tapşırığı nömrə 1. İlk həll edəcəyimiz məsələ. Qarşımıza belə bir tapşırıq qoyulub. Gəlin birinci oxuyaq, nəzərdən keçirdək bu tapşırığı. Sonra keçərik onu platformada, yəni konfiquratorda həll etməyə. Baxın, karkas bazada saat üzrə iş qrafiki var və bu qrafik üzrə təqvim registrimiz məlumatlarla, yəni təqvim ilə doldurulmuşdur. Və bu saat üzrə iş təqvimi, yəni bu qrafikimiz saatlarla hesablanır. Yəni biz bundan qabaq Aklad üçün necə idi? Biz qrafikdə onun dəyərini 1 qoyurduq. İndi isə burada 7-8 saat. Baxın, yəni saat üzrə olacaq bizim indi qrafikimiz. Yəni burada o qeyd olunur. Yəni artıq bu bazada var. İndi konfiquratorda açıqda biz indi onları görəcəyik. Yəni birinci ilk əvvəl gəlin belə üzdən tanış olaq. Sonra bizdən nə tələb olunur? Konfiqurasiyada, yəni konfiquratorumuzda saat tarifi hesablaşma üsulunu yaratmalıyıq. Bizdə artıq yəni keçən dərsimizə kimi öyrənmişdik. Aklad üzrə var idi bizdə hesablaşma üsulu, bir də faiz üzrə. İndi biz bu tapşırıqda saat tarifi hesablaşma üsulunu da əlavə edəcəyik. Yəni bu indi bizim qarşımıza qoyulan tapşırıqdır. Hesablaşma formulumuz, yəni bu tapşırıqda faktiki saat, yəni faktiki işlənmiş saatlar vurulacaq saat üzrə tarif dərəcəsinə. Yəni hər saat üçün təyin olunmuş məbləğə, bu tarif dərəcəsinə stavkaya bu şəkildə hesablanacaq. Yəni əmək haqqı. Onun formulası baxın bu hesablaşma formulu əsasında aparılmalıdır. Burada da qeyd olunur ki, saat tarifi üzrə stavka, yəni bu dərəcə, yəni məbləğ hesablaşmaya başlamadan artıq bizə məlumdur. İndi biz onu sənəddə də, yəni işləyərkən özümüz də görəcəyik. Yəni artıq bunu eləmişik. Bunu Aklad üzrə keçən dərsimizdəki əməkdaşlar üçün maaş sənədini işlədik. O zaman biz artıq orada bu dərəcəni Aklada görə misal üçün doldurmuşduq. İndi sadəcə olaraq bir fərqli tapşırıqdır. Qeyd etdiyim kimi bu sadədir. Yəni nə barədə sadədir? Bizim öyrəndiyimiz həmin dərsə kimi, bugünə kimi öyrəndiyimiz mövzuya, yəni ki, uyğundur. Onun səviyyəsinə uyğundur. Bir də burada nə edirik əlavə olaraq? Baxın, tarif üzrə belə adlanan hesablaşma növünü yaradacaq. Bizdə artıq keçən dərsimizə kimi aklad, sonra ezamiyyət, bir də iş təcrübəsinə görə əlavə belə hesablaşma növləri var idi. İndi bir dənə də bu ev tapşırığına uyğun olaraq tarif üzrə hesablaşma növünü yaradacaq. Və müəyyən, yəqin ki, indi tam belə oxuyaq. Hər hansı bir, baxın, əməkdaş üçün ixtiyari vəzifəyə və baxın, bir də ixtiyari perioda görə burada yuxarıda qeyd edilən hesablaşma üsulundan istifadə edərək və onun üçün də bu hesablaşma növü üzrə əmək haqqı hesablanmalıdır. Yəni baxın, bu bizim ilk tapşırığımız olacaq. Biz indi bu dərsdə, yəni ki, bu videoda çalışacağıq ki, bunu konfiquratorda 1S platformasında icra eləyək. Yəni bu gün yəni yeni bir mövzu öyrənməyəcəyik. Bundan sonraki dərsimizdə davam edəcək. Sadəcə olaraq bu dərsə kimi əldə etdiyimiz bilikləri, yəni həm möhkəmləndirmək üçün, həm də müəyyən belə fərqli halları, baxın, indi görürsünüz ki, burada saat üzrədir bizdən tələb olunan. Bu şəkildə bu tapşırıqları həll edəcəyik. Gəlin keçək konfiquratorumuza. Yəni konfiquratorda bu məsələni həll etməmişdən qabaq ilk əvvəl istifadəçi rejimində açaq. Gəlin birinci slaydımızda baxaq bizdən nə tələb olunurdu. Saat üzrə iş qrafiki. Gəlin bizdə qrafiklarımıza baxaq. Yəni real belə həmin tapşırığı. Yəni qarşımıza belə bir məsələ qoyub indi proqramçı olaraq biz də bu məsələni də həll etməliyik. Artıq keçən dərsimizdə görürsünüz ki, biz 5 dənə əməkdaş üçün də maaş hesabı, 5 dənə yox, 4 əməkdaş
üçün maaş hesablamışdı. Sadəcə olaraq burada Nuriyev Samir oklad üzrə, bir də həmin bu yanvar ayında ezamiyyəti üzrə onun üçün məbləğlər hesablamışdı. Bu keçən dərsimizə aid. İndi keçək bizim bu tapşırığımıza qeyd olunduğu kimi bu qrafiklara baxaq. Baxın, bu bizim qrafiki работы, iş qrafiki. Burada görürük bizdə 5 günlük, 6 günlük və saatlıq. Artıq bu bizdə var. Qeyd olunduğu kimi Karkas bazada saat üzrə iş qrafiki. Həm də qeyd olunub ki, təqvim registrimiz də doldurmuşduq. Gəlin yoxlayaq. Görürük ki, bu bizim 7 saatla göstərilib. İndi bu nümunədir. Bir də burada da 6 günlükdür bu. Yəni gördüyünüz kimi 6 gün, sadəcə olaraq 6-cı gün burada qısadır. Yəni bu formada da qalsın. Yəni bu bizim saatlarımızdır, 7-lər. Bir də 5 saat bu qısa günə düşən 6 şənbə gününə. Bazar gündə 0-dır. İndi bir də keçək qrafikdə görək paçasovka doldurulub bizim üçün. Bəli, görürük ki, doldurulub. Yəni registrimizdə də. Artıq bu hissəni anladıq. Bunlar hamısı var. Sonra konfiqurasiyada, yəni konfiquratorda saat tarifi üzrə hesablaşma üsulunu yaratmalıyıq. Gəlin bizim bu hesablaşma üsullarımıza baxaq. Bunun üçün gəlin burada baxın, yuxarı paneldə bu düymənin üzərinə sıxırıq və funksiya для texnического spesialista belə bir pəncərə var bizdə. Hansı ki, bütün konfiquratorda olan obyektləri istifadəçi rejimdə görə bilirik. Bir daha da göstərim. Daxil oluruq bura. Buradan funksiya для texnического spesialista. Və burada bizdə baxın, bu bizdə nə idi? Bizdə hesablaşma üsulları. Bir saniyə. Hesablaşma üsulları bəli bizdə sayımlarda idi, перечислениyalarda. Bəli, mən elə bildim bu qovluq spravочникdadır. Xeyr, bu konfiquratorda görə bilərik. Bu bizdə перечисление, способ расчета, baxın hesablaşma üsulları. Və bizdə bu перечисленияda oklad üzrə, faiz üzrə bir də fiks olunmuş var idi. Tapşırıqda da bizdən tələb olunur ki, saat tarifi belə bir hesablaşma üsulunu yaradaq ki, o bizə bir növ şərt kimi olacaq. Buna görə biz bu formulanı hesablamağa istifadə edəcəyik. Yəni gəlin konfiquratorda yaradaq, yeni əlavə edək bu hesablaşma üsulumuza yeni bir значение, yəni dəyər добавить edirik. Adını da qoyaq. Necə idi burada? Saat tarifi. Saat tarifi üzrə. Saat tarifinə görə uyğun olsun deyə saat tarifinə görə yazarıq. Saat tarifinə görə, baxın, bu da bizim hesablaşma üsulu yaradıq. Yəni bir növ keçən dərsdə artıq biz bunu eləmişdik. İndi sadəcə olaraq biraz müəyyən fərqli tərəfdən yanaşacağıq. Yəni burada gördüyünüz kimi artıq gün deyil, saatların məbləğini, formulamız da, yəni keçən dərsimizə kimi olan tapşırıqda orada plan və faktiki iş saatları üzrə formulada hesablanırdı. Bu müəyyən qədər sadə, ancaq dərsimizin mövzusuna uyğun bir tapşırıqdır. İndi saat tarifi üzrə biz hesablaşma üsulunu yaradıq. İndi bizim hesablaşma formulumuz var. İndi inşallah bunu da indi konfiquratorda işləyəcək. Və burada da qeyd olunmuşdu ki, bizdə stavka məbləğ hesablaşma başlamadan məlumdur. Bu da biz sənədə bu məbləği dolduracaq. Və bizdən sonra da tələb olunur ki, tarif üzrə hesablaşma növünü yaradın. Ancaq gəlin ardıcıl gedək. Bizdə indi bu hesablaşma üsulunu yaratdıqdan sonra keçək bu formulamızı harda təyin edirik? Proqram kodunda. Yəni keçən dərsimizdə də, yəni dərsə öyrəndiyimiz zaman da mövzular. Orada bu haqda qeyd etmişdik. Hətta proqram kodumuz da var idi, şərt operatoru vasitəsilə. Gəlin keçək proqram kodumuzda həmin proseduramızı tapaq. İlk əvvəl gəlin bizim расчет maaş hesablaşma sənədinin modul obyektinə daxil oluruq. Keçən dərsimizdə artıq biz bu обработка проведениямızı içərisində doldurmuşduq və sorğu ilə məlumatları da əldə etmişik burada. Və bizim digər proqram kodumuz da bu общий buradan расчет, yəni keçən dərsimizdə artıq bu məsələni də həll etmişdik. Buradakı da prosedurlarımızın üzərində işləmişdik. Bu bizim ilk məlumatları əlavə etmək üçün istifadə etdiyimiz proqram kodu idi. Bizə indi hal-hazırda lazımdır. Baxın, burada gördüyünüz kimi bizim şərt operatorumuz var. Sorğu nəticəsi, hesablaşma üsulu, перечисление, способы расчета. Baxın, способы расчета oklada görə idisə, biz oklada görə ümumiyyətlə keçən dərsimizdə sırf oklad hesablaşma növü ilə əsas hesablaşma növünün o üzrə əməkdaşa maaşı, əmək haqqını hesablamışdıq. İndi burada da biz gördüyünüz kimi biz bu şərt operatorumuzu indi şaxələndirəcəyik. Bizim indiki bu ev tapşırığımıza uyğun olaraq saat tarifi, bu ki indi hesablaşma üsulunu yaratdıq. O üsul üzrə biz bu formula ilə məbləği, yəni əmək haqqını hesablayacağıq. Bu səbəbdən də biz burada если-dən sonra, yəni иначе. Baxın, indi şaxələnəcək bizim proqram kodumuz. İnaçe, если
Bunu kopyalayaq. Bu artıq indi bizə lazım olacaq. Yəni eyni şəkildədir kod. Sadəcə olaraq hesablaşma üsulu bərabərdir перечисление способа расчета оклада görə deyil, bizim indi yaratdığımız saat tarifinə görədirsə, o zaman bizim baxın burada formulamız qeyd olunacaqdır. Və burada da yenə də eyni bu kodu götürürük. Baxın görürsüz, bizim keçən dərsimizdə yazdığımız o kod necə də universaldır. Biz sadəcə copy paste-la sadəcə şərtləri və formulada dəyişiklik eləyirik. Eyni qaydada da nəticə. Burada da sadəcə olaraq bu ölçü, bu da bizdə olacaq. Baxın tapşırıqda indi formulada nədir? Faktiki saat vurulsun, saat tarifi üzrə dərəcə, yəni ölçüyə, ona təyin olunmuş məbləğə. Və biz burada da götürürük. Bir dənə sadəcə olaraq bunu silirik. Məsələ demək olar ki, formula tərəfi də həll etmiş olduq. Yəni gördünüz, yəni bizim indi kodumuz necə? Yəni əgər indi bu dərsdən baxırsınızsa, kimsə indi açıbsa, yəni bu dərs artıq F tapşırığıdır. Yəni siz gərək bundan qabaqki dərslərə baxasınız ki, yəni indi etdiyimiz bu tapşırığı həll edirik. O sizə tam aydın olacaq. Demək olar ki, proqram kodumuz da yazıldı, qeyd olundu. Yəni sadəcə olaraq yüngülvari birdən dəyişiklik etdik. Bu ümumi modulumuzdakı, hardakı hesablaşma registrində nəticəsi olaraq məlumat yazılır. Bu hissəni bitirdik. İndi bizdə sonra nə istənilir? Bunu da qeyd, saat stavka, bu da aydındır. Məbləğ dərəcəsi əvvəlcədən məlumdur. Onu sənəd işləyəcək. Bir də bizdən tarif üzrə yeni bir hesablaşma növü yaratmaq tələb olunur ki, yəni qarışdırmayaq hesablaşma növlərimizi. Keçək bunu. Hesablaşma növündə rahat şəkildə əsas hesablaşmalar, baxın bu bölməyə daxil oluruq. Görürük ki, burada artıq aklad, xaricə ezam, bir də təcrübəyə görə əlavə və bizdən indi yeni bir hesablaşma növü. Bu da bizdə indi 4-cü hesablaşmamızdır. Götürük 4. Adını da elə burada necə qeyd olunub tarif üzrə gəlin kopyalayaq. Yerləşdiririk. Bu bazı perioda hələ fikir verməyin. Biz bunu gələcək dərsimizdə bunu da sırf bu məsələyə də toxunacaq. Hələ ki buna toxunmuruq. Bu hələ belə bu şəkildə də qalır sazlaması. Hesablaşma üsulu nədir? Bizdə indi görsənmir. Niyə? Çünki biz konfiquratora əlavə eləmişik. Sadəcə olaraq bazanı yeniləməmişik. Gəlin bazamızı da yeniləyək ki, bizim bu köhnə bazanı bağlayaq. Bu yeni əlavə etdiyimiz sayımdakı hesablaşma üsulu da ora düşsün. İstifadəçi də o tərəfdə də biz həmin əlavə etdiyimiz o dəyəri görə bilək. Keçirik расчёты bölməsinə. Buradan əsas hesablaşmalar və sozdать. Yenidən 4 yazırıq. Tarif üzrə. Görürsüz, artıq saat tarifinə görə tapşırığımızda qarşımıza qoyulan bu məsələdəki kimi tələbinə uyğun olaraq saat tarif onu seçirik. Sonra hesablaşma kateqoriyası. Bu da bizdə ilkindir. Yəni heç bir bazaya asılılığı yoxdur. Yəni ola bilər ki, başqa hesablaşma növləri bu hesablaşma növündən asılı olsun. Tarif üzrə hesablaşma növündən. Bazı vid расчёта da yoxdur. Вытесняющий bu ola bilər olsun. Sadəcə olaraq indi bizdə belə bir tələb qoyulmayıb. Yəni birbaşa bu hesablaşma növü üzrə biz yəni ki, əmək haqqını hesablayacağıq. Bu səbəbdən də sadə bu şəkildə hələlik bunu qoyuruq. Sazlamalar yəni ki, bu qədər kifayət edir və əlavə edirik bazamıza bu hesablaşma növünü. Artıq bizdə tarif üzrə də hesablaşma növü tapşırığın tələbinə uyğun olaraq bazamızda var. İndi nə tələb olunur? Hər hansı bir əməkdaş üçün ixtiyari vəzifə, ixtiyari perioda görə yuxarıda qeyd edilən hesablaşma növündən istifadə edib bir növ sənədimizi dolduracaq. Keçirik bizim расчёты зарплата sənədimizə. Bu əməkdaşlara artıq aklad üzrə hesablanıb. Gəlin yeni bir sətir əlavə eləyək və yeni bir əməkdaş yaradarıq. Buradan sozdать vuraq. Yeni bir əməkdaşımızı yaradaq. Adını qoyarıq Rəşid Qəribov. Bu bizim əməkdaşımız. Əməkdaşımızı seçirik. Ona ixtiyari bir vəzifədə. Tutaq ki, bu bizdə menecerdir. Yəni ixtiyari ola bilər, fərq etmir. İndi biz sadəcə olaraq tapşırıqda burada da qeyd olunub ki, ixtiyari bir vəzifə üzrə. İndi bizdə bu əməkdaşımız üçün Rəşid Qəribov üçün hesablaşma növü aklad deyil və bunlar deyil, olacaq tarif üzrə. Yəni bu bizdə tam başqa cür işləyir. Yəni ancaq saat üzrə. Formulamız da nədir? Faktiki iş saatlarına və o saatlar üçün ona təyin olunmuş məbləğə görə ayda neçə saat işləyəcəksə bizdə periodda, yəni bu hesablaşma ayında, o saatların məbləğinə uyğun olaraq ona əmək haqqı hesablanacaq. Və burada da qoyuruq fəaliyyət dövrü. Tutaq ki, elə yanvar ayının 1-dən, yəni bu indi sadə eləyirik. Yəni bizdə işə qəbul sənədi yoxdur. Fakteri götürürük ki, bu mexanizmanın necə məlumatları əldə edir və bazaya necə məlumatlar yazılır. O mexanizmanı, o funksiyonalı öyrənirik. Bu səbəbdən də bizdə elə bilin ki, bu işçilər işə qəbul olunub və işləyirlər və
və hal-hazırda biz bu sənəddə sadəcə o artıq maaşı hesablayırıq. Yəni bu cür götürün. Yəni bundan olan əməliyyatlar ki var, işə qəbul, nə bilim, bu digər sənədlər var. Hətta bizdə görürsüz ki, tabel sənədi də yoxdur. Ancaq gələcəkdə biz sırf misal üçün tabel sənədi bizdə nədir? Bizdə hansısa bir operator oturur və hər işə gəlinən günün hər gün üçün o sənəddə, yəni müəyyən qeydləri əlavə edir. İşçi işə gəlib, gəlməyib, neçə saat işdə olub, neçə saat olmayıb. Belə bir tabel sənədinə görə də biz məbləği qrafikdən fərqli olaraq indi biz görürük ki, iş qrafiki ilə sayırıq. 5 günlük, 6 gün bir də tabel də ola bilər. Yəni hal-hazırda hələ ki biz mexanizma öyrənirik, yəni ilkin addımlardır deyə bu səbəbdən o məsələlərə də yəni gələcək mövzularda toxunacağıq. Onu da yanvar ayının 1-dən elə 31-nə kimi də qoyaq. Yəni saat üzrə görə necə maaş hesablanır. İndi baxın, görürsüz burada 1000 manat, 3000 manat bundan qabaqki aklada görə digər əməkdaşlara pul təyin olunur. Bizdə indi tarif üzrədir deyə. Biz indi görürsüz tarif üzrə seçəndə bura avtomat da ola bilərdi. Yəni əvvəlcədən bunu hardasa bazada biz yarada bilərdik. Ancaq biz hələ ki əllə yazırıq. Yəni avtomatlaşdırmamışıq bu məsələ. Biz hal-hazırda niyə avtomatlandırmışıq? Bu hesablaşma mexanizmanın funksionalını. Bu səbəbdən də indi hər saata görə tutaq ki, Rəşid Qəribov bizdə 3 manat pul hesablanır. Hər iş saatına görə. Və onun üçün də baxın bu paçasovka saat üzrə necə ki bizdə qeyd olmuşdu ki, saat üzrə iş. Hətta gəlin bu adını da dəyişək. Saat üzrə yavaş-yavaş adları da Azərbaycan dilinə keçirir. Saat üzrə qrafik. Baxın belə qoyarıq və bunu seçirik saat üzrə. Yəni bu aklada görə yox, bu bizim əməkdaşımız bu hesablaşma növü üzrə ona məbləğ sayılmalıdır. Görürsüz, mən indi durub kalkulyatordan heç bir şey saymayacağam. Sadəcə olaraq məlumatları əlavə edirəm. İndi bizim hətta proqram kodumuz da yazılıb. Çox sadə bir formuladır. 3 manat vurulacaq onun faktiki iş saatlarına. Vəsə, baxın indi. Gəlin keçin. Yəni sadədir. Burada görürsüz mürəkkəb bir vəziyyət hesablanmır. Yəni hal-hazırda prosta göstərmək istəyirəm ki, yəni keçən dərsimizə kimi öyrəndiyimiz bu birinci addımlarda, yəni biz indi dərslərimizin əvvəlindəyik. Orada öyrəndiyimiz mövzular üzrə indi praktiki olaraq da indi görürsüz başqa bir üsul yaratdıq. Hətta başqa formulanı hesablayırıq. Başqa bir hesablaşma üsulunu əlavə etdik. İndi saat tarifinə görə, aklada görə deyil. Yəni hətta bizdə indi faizə görə də olacaq. Onu gələcək dərsimizdə öyrənəcək. Bu mükafatları, əlavə iş saatlarını. Yəni baxın bu şəkildə indi davam edəcək. İndi bu keçən dərsimizdə kimi öyrəndiyimiz mövzunun bir növ ev tapşırığıdır. Yəni baxın bu slayd. Burada da bir daha qeyd edeyim ki, mən bu slayda da bu indi etdiyim bütün əməliyyatlarla birlikdə bu bazanı da yenə də videonun altında sizin üçün paylaşacağam. Siz yükləyə biləsiniz deyə. Artıq hazırdır. İndi gəlin görək heç bir xəta baş verməsə, provesti eləyək və Rəşid Qəribov üçün də görək maaş hesablandı ya yox. Saat üzrə. Keçirik görürük ki, bəli, bizim hesablaşma registrimizə, baxın bizim bu hesablaşma registrimizə artıq məlumat yazıldı. Bu əsas hesablaşmalar. Və görürük ki, bu sənəd hal-hazırda bizim bir dənə sənədimiz var. Maaşın hesablanması bu registratorudur onun. Bu period registrasiya qeydiyyat tarixi, yəni biz hansı hesablaşma periodu üzrə hesablamanı aparırıq, əmək haqqını hesablayırıq. Baxın o tarixdir. Və görürük vid расчёта tarifi üzrə Rəşid Qəribov menecer vəzifəsində. Onun üçün və görürük ki, ölçü razmer, yəni ki, hər saata görə 3 manat hesablanmışdı və 543 manat ona maaş hesablanıb. Niyə görə? Ola bilər ki, burada qeyd etdiyimiz kimi orada onun iş saatları 6 bazarlar ola bilər. Yəni tam 30 gün deyil. Yəni ki, tam 30 gün işləmir. Bir növ bu plan bölünsün faktiki hansı ki bizim formulamız var idi. Aklad üzrə. Bu bizdə bu hesablaşma üsulumuzun formulası başqadır. Yəni necə idi ki, biz bunu sonra fakta vururduq. Bizim əmək haqqı təyin etdiyimiz, yəni o ölçünü, bu stavkanı vururduq faktiki iş saatlarını, sonra bölürdük plana. Ancaq burada görürsüz ki, ancaq birbaşa, yəni sırf saat üzrə neçə saat işləyib o qədər. Neçə ay ona planlaşdırılmışdı, yəni ay üzrə maaş, yəni ki biz təyin eləməmişik. Bizimlə o arasındakı müqaviləmiz bir növ bu saat tarifinə görə, yəni əmək haqqı onun üçün hesablanır. Yəni baxın bu şəkildə və bu formulaya görə də onun əmək haqqı hesablanmışdı. Yəni hətta bizim konsolumuz var idi. Yəni servisə daxil olaq və orada görək o faktiki iş saatları onun üçün necə hesablanıb. Burada bizim artıq bu əsas hesablaşmalar
belə bir sorğularımız vardı, hansı ki biz bunu istifadəçi tərəfdə hazırlayırdıq, sonra isə bunu proqram kodumuza əlavə eləyirdik. Baxın, bu sorğu mətnlərini konsolda hazırlamışdıq keçən dərsimizdə. Yəni baxmamısınızsa mütləq şəkildə baxın. Gəlin Rəşid Qəribovun da görək. Baxın, bu 6-cı artıq Rəşid Qəribovundur. Planlaşdırılmış onun üzrə onun iş saatları 181. Yəni ki 7 saatlıq, bir də 6-cı gün isə ona 5 saat qısa vaxtla sayılırdı. Gördüyünüz kimi 181 saat plan və fakt üzrə də bütün günlərini, bütün saatlarını işləyib 181 saatını. Baxın, bu şəkildə onu da gördük. Gəlin hətta digər bizim yaratdığımız sorğu mətninə də baxaq. Burada görürük xaricə ezan. Bu sadəcə olaraq burada parametr əməkdaşdır bizdə. Burada Samiri yox, Rəşid Qəribovu seçək və indi Rəşid Qəribovun baxaq onun üçün də necə nəticə göstərir. Baxın, bu şəkildə 1-dən 31-nə kimi tarif üzrə. Yəni bu bir növ bu sorğu ilə biz faktiki işlənmiş saatları, yəni ki biz əldə edirik bu sorğu ilə. Yəni əgər bizim bu plan üzrə tutaq ki 1-dən 31-nə kimi olan period действиямız, fəaliyyət dövrü hissələrə, intervallara bölünmüş olsaydı, başqa hesablaşma növləri bu hesablaşma növünü sıradan çıxartsaydı, bu zaman bizdə bir neçə burada intervallar ola bilərdi. Onun siyahısını bizə qaytarırdı. Beləliklə biz indi dərsimizin bu hissəsində bizim birinci praktiki tapşırığımızı həll etmiş olduq. Yəni gördüyünüz kimi çox asan, sadə bir məsələ idi. Yəni kiçik də olsa kod da yazdıq. Yəni niyə görə artıq biz kodu çox yazmırıq? Biz qeyd etdiyimiz kimi bizdəki bu proqram kodu universaldır. Görürsüz, hətta mən heç sorğuya əl vurmadım. Sorğumuz elə universaldır ki, biz bura nə əlavə etdiksə sənədimizə, hamısını tarif üzrəni də bütün məlumatları götürmüş oldu. Yəni biz çalışacağıq ki, bizim proqram kodumuz da universal olsun. Yəni standarta uyğun şəkildə, yəni məsələləri həll edəcəyik. Keçək ikinci praktiki ev tapşırığımıza. İkinci praktiki ev tapşırığımız, gəlin ilk əvvəl onu üzdən belə oxuyaq qısaca. Konfiqurasiyada sərbəst qrafik hesablaşma üsulunu yaradın. Bir növ biz indi bundan qabaq necə ki saat tarifi üzrə, bir dənə də indi sərbəst oklad üzrə, faiz üzrə, bir də bundan qabaqki tapşırığı həll edərkən yaratdığımız hesablaşma üsulundan əlavə bir dənə də tezə artıq hesablaşma üsulu, sərbəst qrafik. Hesablaşma formulası bu şəkildədir. Faktiki iş vaxtı, yəni saatları vurulacaq gün üzrə tarif dərəcəsinə. Baxın, bu bizdə gün üzrə, bundan qabaqki isə bizdə saat üzrə idi. Və burada sonra gün üzrə tarif dərəcəsi əvvəlcədən məlumdur. Bəli, bu indi sənətə biz qeyd eləyəcəyik. Yəni maaş bir növ onun üçün təyin olunur, tarif dərəcəsi. Bu hər gün üçün o nə qədər məbləğ əldə edəcək. Baxın, o şəkildə. Əgər faktiki iş vaxtı plan vaxtının 80%-nə bərabər və ya çox olarsa, deməli bizim formulamızda necə olacaq? Burada bir növ biz əlavə bir funksiyada bir növ kod yazacaq ki, birdən faktiki iş vaxtı planlaşdırılmış həmin o period действия üzrə 80%-nə bərabər və çox olarsa, onun tutaq ki, günə ona qoyulubsa 5 manat, 8 manat tutaq ki, gün üzrə onun stavka dərəcəsi, maaş dərəcəsi hesablanır. Tutaq ki, indi əgər 80% keçərsə, bu faktiki iş saatı planlaşdırılmış, yəni bir ayda 80%-nə bərabər olsa, deməli onun tarif faizi 10% yüksələcək. 80%-dən az gəlibsə, yəni iş günləri iştirak eləyibsə ay ərzində, deməli o, yəni ona təyin olunan gün tarifini alacaq. Yox, 80%-dən yuxarıdırsa, o zaman 10% də əlavə gələcək üstündən. Burada indi nə etməliyik? Sərbəst qrafik üzrə adlı hesablaşma növü, tezə bir hesablaşma növü yaradacaq. Bu hesablaşma növü yuxarıda hesablaşma üsulu üzrə ixtiyari bir əməkdaş üçün aydındır. Bu hesablamanı aparacaq. Gəlin indi keçək biz konfiquratorumuza. Bizdə burada nə idi? Sərbəst qrafik. İlk əvvəl gəlin bu hesablaşma üsulumuzu yaradaq. Yəni bu yeni bir hesablaşma üsulunu əlavə edək. Burada görürsünüz, bundan qabaq saat tarifinə görə idi. Bir dənə də hesablaşma üsulumuz indi olacaq sərbəst qrafik. Yəni bu üsuludur, formulamızın, yəni alqoritm necə olunacaq? Bir növ bu hesablaşma üsulları ilə sposob расчётla biz təyin eləyərik. Üzr istəyirəm, burada səhv yazdım. Sərbəst qrafik.
Bunu yaratdıq, bu hissəni həll etdik. Hesablaşma formulamız faktiki iş vaxtı vurulsun gün üzrə tarix. Bu da çox asan. Keçirik proqram kodumuza. Ümumi modulumuzda açırıq bu ümumi moduluna. Yəni gəlin buradan keçin, birdən bilməsəz açdıq bunu. Və burada baxın, indi fikir verin. Biz indi bizim şərt operatorumuz şaxələnir. Görürsüz, hesablaşma üsulları ilə. Hesablaşma üsulu bərabərdir. İndi nəyə görə saat tarifi deyil, sərbəst qrafik. Gördünüz, çox rahat şəkildə. İndi tapşırıqda necədir? Nəticəmiz ölçü vurulsun fakt eyni. Sadəcə olaraq burada bizdə baxın nə qeyd olunmuşdu. Əgər bizim faktiki iş vaxtımız plan iş vaxtının 80%-nə bərabər və ya çox olarsa, tarif dərəcəsi 10% yüksəlməlidir. Aha, baxın burada indi biz müəyyən sadə bir dəyişiklik etməliyik. Bizdə sorğunun nəticəsi fakt da var, plan da var. Bu rəqəmləri biz əldə edirik. Və hər şey əlimizin altındadır. Yəni bizim bu hesablaşma mexanizmi bizə lazım olan məlumatların hamısını verir. Yəni keçən dərsimizə kimi əgər baxmışdısa, lazım olan məlumatlar da nədir? Artıq siz bilməlisiniz. İndi sadəcə olaraq baxın, bizim bu nəticə zapis bu ölçü ki var, biz əldə edirik. Biz indi onu qeyd etdiyimiz kimi tapşırıqda əgər faktiki iş vaxtı planlaşdırılmış iş vaxtının 80%-nə bərabər və çox olarsa, tarif dərəcəsini yüksəltməliyik o ölçünü. Bu səbəbdən də gəlin indi bir alqoritm fikirləşək. Baxın, bir dənə belə bir dəyişən yaradaq, stavka bərabərdir. Bunu mənimsədirik, stavkanı. Baxın, zapis registra ölçünü ona mənimsədirik. Hansı ki, bu ölçünü biz hesablaşma registrimizdən əldə edirik. Bu stavka adlı bir dənə indi dəyişən yaradıq, ona mənimsədik. İndi bizə lazımdır ki, şərtə uyğun olar, əgər qeyd etdiyimiz kimi faktiki iş saatı bu planlaşdırılmış iş saatlarından 80%-nə bərabər və ya çox olarsa, bu əməkdaşın ona təyin olunan məbləğ hər gün üçün hansı ki hesablanacaq, onun maaşını hesablamaq üçün bizə lazım olacaq. O razmer ölçü, yəni əmək haqqısı məbləği 10% artmalıdır. İndi onun da belə bir formula yazır. Yesli baxın. Burada indi bir riyazi formuldur. Gəlin birinci faizi təyin edək, sonra şərtimizi qoyarıq. Burada ilk əvvəl adını da qoyarıq, ixtiyari adı ola bilər. İndi fikirləşmək istəmirəm, işləmə faizi. Bilmirəm, uyğun gəlir ya yox. Yəni faktiki iş saatlarının bir növ planlaşdırılmış iş saatlarına görə faizi. Adını belə qoyarıq. Plan fakt belə yaxşı çıxmır. İş saatı faizi. Baxın, belə qoyuram adını. Dəyişəndir, yəni burada siz məndən də yaxşı ad seçərsiniz. Bərabərdir. Onu da hesablamaq üçün bunu götürək, faktı bölürük. Faktiki iş saatlarını bölürük planlaşdırılmışa və vururuq 100-ə. Bu bizə faizi qaytaracaq. Əgər indi bu iş saatı faizi bərabərdir, 100-dən böyükdür, bərabərdir, 80 olarsa, taqda konec yes. Bu zaman stavka dərəcəsinin üzərinə 10% gələcək. Gəlin burada həmçində əvvəlcədən bu əlavəni də yaradaq. Əlavə ödənmə. Əlavə ödəniş hansı ki bizdə 10%-ə görə hesablanacaq. Biz götürürük stavkanı, bölürük 100-ə, vururuq 10-a. 10% də bizim tapşırığımıza görə. Burada da stavkamız bərabərdir. Stavka üstünə gəlsin 10%. Baxın, artıq əlavə ödənişində faizi var bizdə. Əgər iş saatı faizi, yəni fakt iş saatları planlaşdırılmış iş saatlarına 80% qədər və yaxud 80%-dən yuxarı olarsa, bu zaman bizim əməkdaşımıza əlavə 10% məbləğ gələcək. Hətta mən bu tapşırığı atlatka ilə də yoxlaya gedərik, gözümüzlə şahid olarıq hər bir məsələni. Bu formulamızı da yazdıq və nəticə bu bizim indi hesablaşma üsulu sərbəst qrafik üzrə hesablanacaq. Bu formulamızı da yazdıq. Bu da aydındır. Bunu biz sənətə qoyacaq. Bunu da təşkil edirik. İndi keçirik istifadəçi tərəfdə sərbəst qrafik üzrə adlı yeni hesablaşma növü yaradırıq. Gəlin birinci bazamızı yeniləyək ki, bütün dəyişikliklər otursun. Keçirik rasçotu bölməsinə. Buradan əsas hesablaşmalar və yeni hesablaşma növümüzü yaradırıq. Bu artıq bizdə 5-ci hesablaşma növümüz olacaq. Kodunu da 5 qoyuruq. Adını da necə qoymalıydıq? Sərbəst qrafik üzrə. Gəlin kopyalayaq. Buradan seçirik saatlar sərbəst qrafik üzrə. Baxın, bunu seçdik. Hesablaşma kateqoriyası bu da bizdə ilkindir. Yəni ilkindir niyə görə? Bir növ bu heç bir hesablaşma növündən bir növ asılı deyil. Bu özü başqa hesablaşma növlərinə baz ola bilər.
Və bundan da вычисляющий, ведущий, baza hesablaşma bu cədvəl hissələrini də doldurmaq ehtiyacı yoxdur. Akladdan ancaq yadınıza gəlsə biz doldurmuşduq, çünki akladdan çıxarış eləyən xarici ezam var idi. Hətta əməkdaşımız üçün maaş hesablayanda da o nümunəni artıq keçən dərsimizdə belə nəzərdən keçirmişdik. Keçə bilərik bir dənə əməkdaşımız üçün həmin hesablaşma növünə uyğun olaraq maaşı hesablayaq. Gəlin bir dənə də əməkdaş əlavə eləyək. Ümumiyyətlə yaradaq tez əməkdaş. Əməkdaşımız adını qoyuram Seymur. Soyad hələ heç bir şey yazmıram, birbaşa elə Seymur yazıram. Soyadı yadımda deyil bizim əməkdaşın. Ona da vəzifə proqramçı qoyaq. İndi bizdə ona sərbəst, baxın qrafik üzrə ona təyin edirik. Və o da təyin edilir ki, yanvar ayının 1-dən hər gün işləyir. Hələ ki belə sadə şəkildə gedir. Düz yanvar ayının 31-nə kimi. Və gündəlik də onun maaşı, əmək haqqı 8 manat ya da 10 manat. Onu da az. Seymur üçün qoyaq 30 manat. Və ona da indi bizdə necədir? Burada şərtdə nə idi? Gün üzrə tarif dərəcəsi. Bu da bizdə 5 günlük rahat qoya bilərik. Niyə görə? Biz əgər indi 5 günlüyə baxsaq, 5 gün işləyir və baxın 1 gün götürürük. Buna səbəbdən də elə baxın bu Petidnevkada ona uyğun gəlir. Bu qrafik üzrə. O da sadəcə olaraq ona hesablaşma üsulu bizim niyə görə fərqli hesab, aklad kimi və yaxud da tarif üzrə hesablanmayacaq. Ona biz sərbəst qrafik adlı hesablaşma üsulu yaratdıq və şərtlə biz onun üçün ayrıca formula burada yazdıq proqram kodunda ki, əgər burada necə idi, onun maaşı necə hesablanırdı? Üzr istəyirəm. Baxın, nəticə onun maaşı indiki hesablanacaq. Ölçünü vururduq faktiki iş günlərinin sayına, neçə gün işləyibsə. Sadəcə olaraq bizdə başqa bir şərt var idi ki, əgər onun faktiki iş saatları plan iş saatlarına 80%-nə bərabər və ya çox olarsa, tarif dərəcəsi, yəni maaş dərəcəsi, məsəl üçün 7 manat yox, tutaq ki 10% gələcəkdir üstünə. O şəkildə hesablanacaq, yəni artıq. Məncə də indi qoyduğumuz qayda ilə o daha indi hər iki halı da yoxlayarıq istifadəçi tərəfdə. İndi tam görürsüz işləyib deyə 100% işləmiş olacaq. Bu səbəbdən də ona məsəl üçün 7 manat yox, 7 manat üstəgəl 10% ilə hesablanacaq. 30 manat üstəgəl 10%. Üzr istəyirəm, 7 günlük idi. Prosta o qarışdırdım. 30 manat ona tarif dərəcəsi stavka təyin olunub. Gəlin indi belə eləyək. Bu dəfəki kodumuzu icra edəndə atladka ilə debaqla analiz eləyək. Həm də öyrənək bu debaqı da istifadə eləməyə. Yəni onun da çox faydası var. Bəli, indi provisti eləyirik. Gəlirik bura, çatırıq. Burada gördük ki, bu getdi birinci aklada görə hesabladı. Gəlin biz bunu birbaşa söndürək ki, daxil olsun bizim bu şərtimizə, Seymurun maaşına. Vuruq F5-i, keçdik. Baxın, indi Seymur üçün gəlmişik. Görürük ki, sərbəst qrafik üzrə. Stavka dərəcəsi, üzr istəyirəm. Baxırıq, stavka bizdə 30 manat. Görürsüz, götürdü. Hələ proqram kodumuz bu dəqiqə dayanıb. Biz debug rejimindəyik, kodu saxlamışıq və analiz edirik. Bu haqqda da debugla necə agentdə işləmək lazımdır. YouTube-da bizim videolarımız var, dərslərimiz var. Yəni baxa bilərsiniz əgər kimsə bilmirsə. Əlavə ödənişi görə düz hesablayır ya yox. Bu əlavə ödəniş 3 manat. 30 manatın 10%-i 3 manat. Bəli, əgər indi Seymurun iş saatı faizinə baxaq, görürük ki 100% işləyib. Bu səbəbdən də Seymurun maaşı 30 manat deyil, 33 manatdan hesablanacaq, gördünüz. Necə ki burada bizdə tapşırıqda tələb olunurdu, biz bunu gördünüz formulasını özümüz yazdıq. Yəni keçən dərsimizə kimi keçdiyimiz dərsdə biz belə mövzulara toxunmamışdıq. Və inşallah çalışacağam ki, hər mövzunu da bitirəndə belə ev tapşırıqları ilə öyrəndiyimiz mövzuları möhkəmləndirək. Yəni görürsüz də heç bir eyni keçən dərsimizdə etdiyimiz iş idi. Həmin təzə kodu yazmadıq, təzə sorğu yazmırıq. Hər şeyi hazırlamışıq. Sadəcə olaraq yeni tapşırıqlar çıxır, fərqli məsələlər yaranır. Adi xırda dəyişikliklərlə universal kodumuzun içində, keçən dərsimizdən yazdığımız bu kodların içində dəyişikliklər edib nəticəni alırıq. İndi də baxın, bu da Seymurun maaşı indi hesablanacaq. Nəticə 690 manat. Gəlin indi vuraq, keçək registr, hesablaşma registrimizə. Görürük, sərbəst qrafik üzrə Seymur proqramçı vəzifəsində yanvar ayı üçün 690 manat maaş hesablandı. Çox rahat. İndi belə eləyək. Bu Seymur ki 100 saat, 100% işlədi də. Elə eləyək ki, bizim bu şərtimiz ödənməsin, 10% ala bilməsin Seymur. Gəlin sənədimizdə dəyişiklik eləyək. Hələ ki sadədir bizdə çox şey. Qoyaq Seymur yanvar ayının 15-nə kimi, yəni işləmiş olub. Yəni tam işləyə bilmir.
12-sinə kimi qoyaq. İndi gəlin provesti eləyək. İndi gəlin kodu analiz eləyək. Stavka dərəcəsi 30 manat, əlavə ödəniş 3 manat hesabladı 10%, yəni əgər indi faizi ödəsə maaşı arta bilər. Yəni günlük maaş dərəcəsi arta bilər. İş saatı faizi. Baxırıq Seymurda 43%, yəni 80% ödəmədi. Bu səbəbdən də bura daxil olmadı və Seymurun maaşı qaldı 30 manatla. Yəni tam gördüyünüz kimi indi bir yağları 33 manatla hesablandı. Niyə görə? Tam bu faizi, bu şərti ödəmişdi. 80 tapşırıqdan nə qoymuşdu? 80%-dən yuxarı olsa 10% onun maaşına əlavə gəlsin. Günlük stavkasına. Seymurda artıq indi maaş, yəni 300 manat hesablandı. Niyə görə? 10 gün işdə olub. Gəlin hətta bizim sorğumuzu da açaq konsolda. Görək burada bizə nə göstərir. Üzr istəyirəm, zaprosu açmamışam. İndi obnovit eləyək. Və görürük Seymur 10 saat işləyir. Faktiki iş saatı. 23 saatdan 10 saat. Yəni ki 23 günün 10 günü işləyib. Bizdə orada gün üzrə idi. 10 gündə işlədiyinə görə Seymur üçün maaş 300 manat oldu. Əgər biz bunu gəlin bir dənə də ehtiyac yoxdur. Hətta istəyirdim ki, bunu salım 40%-dən yuxarı olsa, 10% gəlsin. Gəlin eləyək. Bunu 40% qoyaq. 40%-dən yuxarı olsa. Gəlin bazamızı yeniləyək. Biraz maraqlı olsun bu tapşırıq. Yəni istədiyiniz hallar, istədiyiniz formula, alqoritmi istifadə edib maaşları hesablamaq olar. Yəni bu elə bizim sadə, yəni keçən dərsimiz üçün ev tapşırıqlarıdır. Gəlin daxil olaq sənədə və sənədimizi keçirdək. Aha, indi gəlin baxaq hətta proqram kodunda. Görək 40%, 43-dür. Deməli daxil oldu. Seymurun indi maaşı bir yağları 300 manat idi, düzdür? İndi isə daxil olub görəcək ki, üzr istəyirəm, burada nəsə xəta var. Yox, yəni obnovit eləməmişəm. Yəni üzr istəyirəm, düz saymadı bunu. İndi düzəldərik. Bir daha provesti eləyək. Görək burada nə baş verdi. Hə, üzrü sayın. Baxın, mən burada xətamıza bax. Artıq biz bu stavkanı, bu ölçünü mənimsətmişdik bu stavkaya. Əgər kimsə görmüşdüsə, yəqin ki özünüz mənim üçün xəta eləməmisiniz. Məndə xəta idi burada. Mən bu stavkanı qoymalıydım bura. İndi düz işləyəcək. Yəni üzrü sayın. Yəni siz kimsə görmüşdüsə, tutmuşdusa bu xətamı halal olsun. Yəni məndə burada xəta idi. Biyağlar da heç düz hesablanmırdı. Yəni biyağ düz idi, ödəyirdi onu. İndi gəlin tezdən obnovit eləyək. Çünki Seymurda indi maaş 330 manat olmalı idi. Şərt ödənməli idi. Hesablaşma sənədinə daxil olaq və yenidən keçirdək. Bura baxmayaraq. Əsas hesablaşmalar. Gördünüz 330 manat. Bu dəfə Seymurun maaşı 40%-dən yuxarı işlədiyinə görə indi biz bunu faizini aşağı saldıq da, yəni maaşı çox olsun. 30 manat idi. Sadəcə olaraq 40%-dən yuxarı olduğuna görə, onu da hardan bilirik 40%-dən yuxarıdır. Hətta gəlin konsolda yenidən açaq. Yəni bizdə sorğularımız var artıq. Görürük ki, bu 23 günün 43% görürsüz. 10 gün fakt işləyib. Bu da planlaşdırılmış iş günlərinin sayından bu 10 gün 43% eləmişdi bizdə. O səbəbdən də 330 manat hesablandı. Halbuki 10 saat 30 manata vursaydıq 300 olardı. Baxın bu şəkildə bu məsələni də həll etmiş olduq. Keçək indi 3-cü tapşırığımıza. Axırıncı tapşırıq, onu da həll eləyək, məsələ bitsin. Bu nədir? Burada bizdə tələb olunur ki, işə gəlməmə üzrə cərimə, yəni qayıb olsa, işdə iştirak etməsə, yəqin o üzrə bir növ cərimə ştraf olunacaq. Hesablaşma üsulu yaradılmalıdır. Aha, bunu yaradarıq. Formulası belədir. Rəqəm, cəza, AZN hər qayıb gününə. Deməli, hər gəlmədiyi günə ştraf hesablanacaq onun üçün. Cəriməsi olacaq. Cəza məbləği konstantada saxlanılsın. Aha, biz indi bir cəza məbləği yaradacaq əməkdaşlarımız üçün. İşə gəlmədiyi günləri bir növ ona cərimə kimi hesablansın. Sonra da, yəni bir növ cəriməsi olacaq. Aldığı maaşdan bir növ çıxılacaq sonra. Bir dənə cərimə hesablaşma növü yaradırıq. Əla, bu hesablaşma növü aklad hesablaşma növünə çıxarış olmalıdır. Aha, baxın, bu da maraqlıdır. İndi bunu biz konkret nümunədə, bu biraz mürəkkəb deyil, ancaq bizim yaxşı oldu ki, biraz belə çətin tapşırıq çıxır qarşımıza. Bu hesablaşma üzrə ixtiyari əməkdaş üzrə hesablanmalıdır. Keçirik indi həll eləməyə. Birinci hesablaşma üsulunu yaradaq. Hesablaşma işə qayıb üzrə cərimə belə yazarıq. Keçirik hesablaşma üsullarına, sposob rasçota, bir dənə də əlavə bizim üsulumuz olur. Qayıb üzrə cəza. Qayıb üzrə cəza yox, cərimə yazarıq. Nə istəsəz qoya bilərsiniz. Kim yaxşı ad bilirsə, belə qaydası ilə olan bir ad rahat şəkildə qoya bilər. Sonra nə? Bunu etdik, keçək ikinci. Formula, rəqəm, cəza hər qayıb gününə. Formulası budur. Gəlin formulamızı da yazaq. Artıq nə edirik? Bizim şərtimiz biraz da genişlənir. Biz bir dənə də inaçə yesli əlavə edirik. Görürsüz sorumuz burada da nədir? Qayıb üzrə cərimə. Və indi burada da formulamız da necədir? Onun cəriməsi necə olacaq? Rəqəm, cəza hər ayın qayıbına. Burada rəqəm. Hə, burada bizdə razmer olacaq cəzanın
formanın razmeri. Onu da burada bizdə istəyir ki, konstantada olacaq. Allah. Onda biz nə edirik? Bir dənə də konstanta yaradırıq. Qayıb cərimə qoyarıq adını. Tipini də çislo qoyarıq. İndi bu bizdə gündür. Hələ bu şəkildə də qalsın. Qayıb cərimə. İndi bizim burada formulamızı yazmalıyıq. İndi bizim formulamız necə olacaq? Yəni ki, burada qeyd olunan rəqəm cəza. Bu bizdə indi gəlin bu nəticəni kopyalayaq. İndi bizdə nəticə stavka yox. Biz bunu bizdə qayıb cərimə var. Cərimə də burada göstəriləcək. Biz belə edirik. Bir dənə konstantadan məlumatı əldə edirik. Yəni işə gəlməməyin cəriməsi bizdə ayrıca konstanta. Qayıb cərimə получить. Всё. Bu bizim məbləğimizə vurulacaq və nəticə o şəkildə hesablanacaq. Faktiki, yəni gəlmədiyi günlərin sayı da, yəni period C istifadan götürəcək, fakt gəlmədiyi günlər varsa. Всё, məsələ demək olar həll olundu. Keçək istifadəçi rejiminə. Konstanta heç bir podsistemaya əlavə olunmayıb. Gəlin lap onu da əlavə eləyək. Podsistemaya, yəni ki, biz bunu baxın, onu əlavə eləmək üçün podsistemaya buradan keçirsiniz дополнительно və buradan bunu biz əlavə eləyirik расчёты alt sisteminə. Bir də proçə obyekt də qoya bilərik. Всё, keçirdə yeniliyə istifadəçi tərəfindən açaq. Yəni burada da çətin bir şey olmaz. Burada bir maraqlı məsələ olacaq. Biz bunu yeni bir işçi yox, bir dənə işçilərimizdən birinin maaşını azaldacaq bu gün. İndi görəcəksiniz necə olacaq. Bu maraqlı tapşırıqdır. Keçək bura. Burada bizdə hələ Seymuru götürərik. Seymur üçün gəlin baxaq nə qədər maaş sayılmışdı. Seymurun sərbəst qrafik üzrə. Biz yox, Seymurda alınmayacaq. Seymur bizdə aklad maaş kimi bu sərbəst qrafik üzrə işləyir bizdə. Gəlin akladla alan əməkdaşımız olsun. Tutaq ki, burada kimi götürək? Əliyev Hacı Baba. Baxın, o 1000 manat indi burada mənim üçün maaş hesablanmışdı. Tam iş günləri hamısı düşmüşdü. İndi ilk əvvəl hesablaşma növümüzü də yaradaq unutmadan. Adını da qoyarıq. Birinci bu bizdə artıq 6-cı hesablaşma növümüzdür. Adını da qoyuruq qayıb üzrə cərimə. Qayıb üzrə cərimə. Hesablaşma üsulumuz da nə idi? Qayıb üzrə ilə cərimə. Hesablaşma kateqoriyası ilkin. İndi baxın, bunu əlavə etdikdən sonra biz nə etməliyik? Bizdə şərt nə idi ki? Bu aklad hesablaşma növünə bir növ çıxarış olmalıdır. Biz daxil oluruq aklada. Akladda artıq xarici ezam da ondan çıxardıb gününü çıxardırdı. Yəni period C sifəsini həmin tarix müstəvisindən, dövrdən vurub sıxışdırıb çıxardırdı. İndi bizim cəriməmizi də əlavə eləyəcəyik. Bu qayıb üzrə cərimə. Zapisat и закрыть. Baxın, gördünüz? İndi gəlin həmçinin də biz bu расчёты da bu qayıb cəriməsini də baxın servis bölməsinə konstantamıza da cəriməsini təyin eləyək. Tutaq ki, işə gəlmədiyi günə 20 manat cərimədir. 20 manat çoxdur, 10 manat cərimədir. Keçək. İndi Hacı Babanın müəyyən olub ki, Hacı Baba bu bizim proqramistimizdir. Keçək, açaq bizim. Qaybı var. İşə gəlmədiyi günlər. Hesablaşma növü qayıb üzrə cəriməsi. Hansı günlər işdə iştirak eləməyib? 1-dən 31-nə kimi düzdür, yanvar ayı üçün hesablayırıq. Tutaq ki, onun da iş günüdür. 12-sindən 13-ü də daxil olmaqla işdə iştirak olunmayıb. Ölçünü qoymuruq. Petidinevkanı seçirik. Ölçü niyə görə qoymuruq? Çünki biz onu konstantadan götürəcəyik bu məbləği. Yəni bizə ölçü lazım deyil. Yəni bunun özünün artıq cəriməsi konstantada necə ki burada indi təyin etdik 10 manatdır. Məbləği də biz kodda da elə yazdıq. Konstantadan əldə edib vurub hesablayacaq cərimənin məbləğini. Yəni ki bu günlər qayıb olur Hacı Baba. İşə gəlməyib 2 günü. 12-si, 13-ü. Üzr istəyirəm, bu fevral ayıydı, yaxşı gördüm. Yanvarda olmalı idi. 12-si elə eləyək ki bu fevral ayının bir də 15-i də olmayıb. Çünki o birisi 6 bazara düşürdü. İndi provesti eləyək. Sənədimiz keçdi və gedə indi görək Hacı Babada vəziyyət necə. Gördünüz, Hacı Babada artıq 2 gün bir ayları 1000 manat hesablanmışdı maaşı. Sadəcə olaraq Hacı Baba indi maaşı azaldı. Yəni tam işləmədi. 2 gün işdə olmayıb. 913 manat maaşı azaldı. Və görürük ki, Hacı Babaya 10 manat 2 dəfə iştirak eləmədiyinə görə 20 manat da cəriməsi var. Yəni sabah biz açot yazanda Hacı Babada heç 913 deyil, çıxılsın bu qayıb üzrə cərimə. Bu cərimə onun bir növ maaşını azaldacaq. Yəni 20 manat onun bu qayıb üzrə cəriməsidir hesablanır. Yəni bu bundan çıxılacaq nəticə olaraq hesabatlarda. Lazım olsa hesabat hazırlayanda biz bu hesablaşma növləri bir növ bundan çıxarış eləyəcəyik məbləğindən. Bu neynədir? Bu qayıb üzrə cərimə həm Hacı Babanın maaşı azaldı, həm də cəriməsi də olacaq. 20 manat da əlavə cəriməsi. Əgər bu 20 manat cərimə olmasaydı, yəni təyin olunmasaydı, sadəcə olaraq bir növ qayıb kimi bunun misal üçün də çıxarış edə bilərdi. İndi isə ayrıca bunu da cəriməni də hesablamış olduq. Hətta gəlin indi bizim sorğu konsolunda
konsolumuzda açaq, Hacıbaba ilə görək vəziyyəti necədir. Birinci gəlin buradan baxaq, period CSV-ların hamısını analiz edək. Görürük ki, Hacıbabada 2 günlük işdə iştirak etməməyi var. Baxın bu 10 manat, 10 manat, 20 manat cərimə. Bir də Hacıbaba bu birinci sətirdir də indi. Gəlin lap adını da çıxardaq əməkdaşın, daha maraqlı görsənsin. Burada bizdə əsas hesablaşmalar, gəlin əməkdaşı da salaq bura ki, adla da görə bilək. Əslində ehtiyac yox idi ona, prosta da belə rahat olsun. Deyə Əliyev Hacıbaba. Həmin birinci bu ilkin hesablaşma kateqoriyası 23 günün 21 günü, 2 günü işdə olmayıb və o 2 günə görə də baxın cəriməsi hesablanacaq. İndi gəlin hətta bu qrafikaya da baxaq, fikir verin. İndi Hacıbabanı seçək, bizə indi Hacıbaba lazımdır. Bunu Samir yox. Baxın, Hacıbaba qayıb üzrə cəriməsi. Baxın, bu 12-sindən 15-nə kimi işli olmuyor. İndi 13-ü, 14-ü bu 6 bazar idi. Aklad isə görsə bölünüb. 1-dən 11-nə kimi işli olub. Bir də 15-i, yəni ki 12-sindən 15-nə kimi qayıb olub, işdə olmayıb və fikir verin 16-sından 31-nə kimi yenə də işini davam edir. Və bu səbəbdən də onun maaşı həm 1000 manat deyil, artıq 913, 2 günü əksidi işləməyib və hətta cəriməsi var 20 manat. Gördüyünüz kimi bizim bir hesab olan bu hesablaşma mexanizması bizə nə qədər məlumatları rahat şəkildə verir. Hətta aklad görürsüz birinci sətrin nömrəsidir. Aklad üzrə neçə yerə bölünüb, hansı intervallara bölünüb. Yəni 1-dən 11-nə kimi işdə olub, sonra ona görürsüz period aralıqlarını da bizə çıxardır. Massiv şəklində biz bunu götürə bilərik. Hətta da qayıb üzrə də görürsüz ki, onu da ayrıcı olaraq göstərir. Hansı perioddan hansı periodda kimi işdə olmayıb. Yəni baxın bu şəkildə. Maaşlarımız da bu şəkildə də hesablandı və qarşımıza qoyulan bu praktiki tapşırıqları da həll etmiş olduq. 3 dənə tapşırıq idi. Üçünü də belə çox rahatlıqla, yəni çətinlik çəkmədən, yəni birlikdə həll etmiş olduq. Bu qeyd etdiyim kimi bütün bu materialları da, slaytları da, bir də bazanı indi konfiquratorunu da yenidən YouTube-da videonun altında linkdə paylaşacağam. Google diskdən rahat şəkildə papaya daxil olub orada ayrı-ayrı fayl şəklində bütün yəni materialları yığıram. Beləliklə bu dərsimizi də, yəni bu dərs deyildi, bu ev tapşırığı idi, onu həll etdik. Həmişəki kimi hər videonun sonunda sizdən videonu bəyənməyi, kanala abunə olmağı, videonun altında rəy bölməsində öz fikir, suallarınız, iradlarınız varsa bildirməyinizi istərdim. Sağ olun, uğurlar.